Naxçıvanın Pendensiyar Xidmətinin rəisi Ədliyyə General-Mayoru Tofiq Etibaroğlu Həsənov həbs edilib. O, Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində davam edən cinayət işi üzrə saxlanılıb. Tofiq Həsənov barəsində həbs qətimkan tədbiri seçilməsi ilə bağlı İstintaq Orqanı tərəfindən vəsadət Səbail rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Tofiq Həsənov barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib. General-Mayor vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə xüsusilə külli miqdarda mənimsəmədə və rüşvət almaqda ittiham edilir. Tofiq Həsənov Naxçıvan həbsxanalarındakı rüşvət, işgəncə və digər qanunsuz hərəkətləri ilə yadda qalıb. Vətəndaşlar bildirirlər ki, rüşvət almaq üçün o dustaqlara uzun müddətli işgəncələr verirmiş.